Mən ilk dəfədir ki, prezident seçkilərində iştirak edirəm. Bu, hər bir vətəndaşın borcudur. Mən də fəxr edirəm ki, seçkilərdə iştirak edəcəyim. Bu seçkilər Azərbaycanın işğaldan azad olunmuş yerlərində, torpaqlarımızda da keçiriləcək. Biz hamımız Azərbaycanı daha da gücləndirən, bizə bu zəfəri yaşadan Prezident İlham Əliyevə səs verəcək. 7 fevral 2024-cü tarixdə növbədən kənar seçkilər keçiriləcəkdir. Mən də həm öz yaşıtlarımı və özümdən böyük 18 yaşı tamam olmuş şəxsləri seçkilərə dəvət edirəm. Mənim seçkilə səs verəcəyim şəxs artıq məlumdur. Qarib xalqın qarib lideri olan Ali Baş Komandamız Cənab İlham Əliyevə səs verərək gələcəkdə ölkəmizin uğurlarında özümü pay sahibi hesab edəcəm. 18 yaşım tamam olduğu üçün seçkilərdə iştirak edirəm. Və 18 yaşı tamam olmuş bütün həmyaşlılarımı bu seçkidə iştirak etməkləri üçün onları dəvət edirəm. Və mənim ailə üzvlərim hər zaman bu seçkilərdə fəal iştirak etdikləri üçün mən də onlara qoşulub seçkilərdə iştirak edirəm. Və artıq bizim namizədimiz bəllidir. Mən Prezidentimiz İlham Əliyevə səs verirəm. Bu il yanvarın 8-18 yaşımı tamam etmişəm və bunun üçün də mən çox sevincliyəm və həyəcanlıyam ki, ilk dəfə prezident seçkilərinə namizədlik qazanmışam səs vermək üçün. Bu vaxta qədər ailəm və baş üzvlərim prezident seçkilərinə fəal iştirak etmişdi və mən də bunlara qoşularaq bu vaxtdan sonra prezident seçkilərinə fəal iştirak edəcəm və Prezidentimiz İlham Əliyevə səs verəcəm. 18 yaşımı tamam etmişəm. Suverenliyimiz bərpa olunduqdan sonra ilk dəfədir ki, prezident seçkiləri keçirilir və ailəm mən də ilk dəfədir ki, bu seçkilərdə iştirak edəcəm. Ailəm də, ailə üzvlərim də hər zaman bu seçkilərdə iştirak etdiyi üçün bugündən sonra mən də hər zaman bu seçkilərdə iştirak edəcəm.